Gonca Emma. Kırmızı koftan var ha. O daha çok yaraşır. Bu ne vaxtın gelmeydi? Demiştim axı. Doyunca eğlen. Mezun olmuşsan. Bugün senin günündür. Qablar yumaq sənliydi. Çünkü dünən növbə mənim idi. Qov! Öyrədə bilmədim də. Öyrədə bilmədim. Gəlinim iş görəndə bu televizorun səsini aşağı eləməyi sənə öyrədə bilmədim. Qızım, Almanya'ya qəbul almışsan? Yox, elə şey yoxdur. Sən axı Amerika'da oxumaq istəyirdin. Oradan cavab gözlə. Kadınlar ne istiyor? Kadınlar sadece kaygı ve destek istiyor. Sen onun yanında ol. Biz ise hemşe senin yanındayız.